Deməli, dəyərli izləyicilərimiz, pulunuz azdsa, narahatçılığa heç bir əsas yoxdur, qardaşınız ölməyib. Bütün əşyaları ilə birlikdə. Qoşadaş. Evin də, torpağının da kupçası olan, paket kupçalı. Marşurda, məktəbə tam yaxın bir ərazidə. Masazırda, General Akim Abbasov küçəsində. Daşqın bazarının yaxınlığında. Marşrutdan 100-150 metr məsafədə. Yaşayışlı, bütün əşyaları ilə birlikdə Deməli, qoşa daşdır, üstünün kəməri, altının fundamenti, zakazat tikilən evdir, hörmətli izləyicilərimiz. Qazdır, sudur, işıqdır, hamısı var. Kanalizasiya mərkəzi kanalizasiya sistemi. 4 bir tərəfi qoşa daşdır. Baxın burdan göstərirəm. Aksessuarları var. İnternet nə qədər var. Kanalizasiyanı dedim deyəsən, mərkəzi kanalizasiya sistemi. Pəncərələrdə, raşotqaları nə qədər hamısı qaydasında. Burada desən kondisionerini də göstərəcəm. Kondisioneri də var. Deməli, 200-250 manata rahat kirayə vermək olar alom propskaya düşün yaşıyir yani yaşamaq üçün də heç bir problem yoxdur hal-hazırda içində yani yaşayan var kürsüləvdir nəmişliyi yoxdur dəyərliz izləyicilər hardasa bir 5-6 da kürsüzdədir saya bilmədim burdan üstü paket kreşadır baxın gördüyünüz kimi şəraitli evdir ehtiyatsız çənidir motorudur nə bilim orada nə var pitmütqasıdır burada kəmərin göstərməyə çalışıram bilmirəm görsəndi ya yoxdur cəmi 30000 manatdır ev sahibi qiyməti son kimi nəzərdə tutub dəyərliz izləyicilər yani bizə verilən məlumat Biz bizlə yəni qiymət haqqında danışmayın. Ev sahibi ilə siz görüşdürərik. Özünüz indi oradan 100, 200 nə keçirə bildiniz, keçirtdiniz. Sağ olun. Salamat qalın. Zəng eləyin, gəlin baxaq.